Salam əziz dostlar, değerli izleyiciler. Uzun zat açmaz demeyeceğim. Programı mertəbə keçeceğim ve sizler için bir saytı bölüşeceğim. Bu saytın demeli özelliği neden ibarətdir? Her bir səviyyədə ingilisinde sizlere kiçik mətnlər verir. Mesela deyelim ki, burada bir səviyyəni götürürüm, üzerine vururam. Üzerine vurduğundan ise, baxın bu formatta 1448. Mesela üzerine vururam. Buna ait dinləmə verir. Aşağıda mətni verir sizler için. Həmçinin de 1-2 əsas ifadənin üstündən üzerine xətt çəkir. Baxın, çoxdur. Ümumiyyətlə, material çox böyükdür. Məsələn, burada vurursunuz. Yenə də həmin iki formatda verilmiş və davam edir. Və sağ tərəfdə isə burada sözləri boşluğa qoymaq tapşıranı sizlere təqdim edir. Və geri qaydırsınız. Məsələn, deyir ki, burada advanced hissəsini seçirsiniz. Məsələn, yenə də həmin iki formatda vuracaqsınız, dinləyəcəksiniz. Sonra mətni də aşağıda verib, əgər mətni tamam düşməsəz. Və həmçinin üstünlüyü nədir? Burada söz ehtiyatını təqdim edir. Və burada isə onlara ait suallar verir. Və çox möhtəşəm bir şeydir həqiqətən. Aşağı yerləşdirəcəm və siz həmin sayda dediyim qaydada daxil olub işləyəcəksiniz. Çox sağ olun.